Hoş gördük. İqtisadiyyat xəbərləri efirdədir. Studiyada mənəm Namiq Əliyev. Öncə iqtisadi xülasə ilə başlayırıq. Son 3 ildə işğaldan azad olunmuş ərazilərin bərpasına xərclənən vəsait açıqlanıb. Məlum olub ki, bu ilin sonuna dək 12 milyard manata yaxın vəsaitin azad olunmuş ərazilərin bərpasına xərcləməsi nəzərdə tutulub. Bu açıqlamanı Maliyyə Naziri Samir Şərifov edib. Bildirib ki, ilkin olaraq bu istiqamətə 7,4 milyard manat vəsait nəzərdə tutulsa da, sonradan məbləğ 12 milyarda qədər artıb. Qeyri-neft qaz sənayesində istehsalın artımı sənaye zonalarında fəaliyyətə müsbət təsir edir. İlin 9 ayında ötən ilin eyni dövrü ilə müqayisədə sənaye zonalarında istehsalın həcmi 6,8% artıb. Qeyri-neft qaz sənaye məhsullarının ixracında sənaye zonalarının payı isə 23% çatıb. BTC boru kəməri vasitəsilə nəql edilən xam neftin həcmi 5,7% artıb. Bu ilin 3 rübü ərzində Bakı-Tbilisi-Ceyhan üzrə əməliyyat xərclərinə təxminən 86 milyon, əsaslı xərclərə isə 25 milyon dollar vəsait xərclənib. Hesabat dövründə BTC vasitəsilə ixrac olunmuş təqribən 23 milyon ton xam neft və kondensat Ceyhan terminalında 238 tankerə yüklənərək yola salınıb. Bugün Mərkəzi Bankda növbəti valyuta hərracı keçirilib. Hərracda tələb 57,4 milyon dollar təşkil edib və tam təmin olunub. Manatın orta çəkili məzənnəsi hərrac zamanı 1 manat 70 qəpik səviyyəsində formalaşıb. Bu ilin 9 ayında ölkə daxili nağdsız əməliyyatların həcmi 2 dəfə artaraq 33,2 milyard manata çatıb. Bu barədə Mərkəzi Bankın sədri Talək Kazımov məlumat verib. Deyib ki, ödəniş kartları ilə əməliyyatlarda nağdsız dövriyyə payı 11% bəndi artaraq 53% çatıb. Temassız ödənişlərin sayı 2,3 dəfə, həcmi isə 1,3 dəfə artaraq 6,3 milyard manat olub. Azərbaycanda 21 faydalı qazıntı yatağı hərraca çıxarılacaq. Dekabrın 15-də baş tutacaq hərracda başlanğıc qiyməti 3000-dən 194.439 manat arasında dəyişən yataqlara sahib olmaq üçün mübarizə aparılacaq. Milli Məclisin komitə iclasında gələn ilin büdcəsi yeni artım göstəriciləri ilə təqdim olunub. İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsində ilkin oxunuşda müzakirəyə çıxarılan layihədə dövlət büdcəsinin gəlirləri 34 milyard 173 milyon manat həcmində proqnozlaşdırılır. Bu da 2023-cü ilə müqayisədə 282,5 milyon manat yaxud 0,8% yüksəkdir. Büdcə xərcləri isə 36 milyard 763 milyon manat və ya bu ilki büdcə xərcləri ilə nisbətdə 0,4% çox nəzərdə tutulub. Sosial yönümlü xərclərdə isə 7%-dən çox artım gözlənilir. Növbəti ilin müdafiə və milli təhlükəsizlik xərclərinin artımı da diqqət mərkəzindədir. 2024-cü il üçün 36 milyard qeyd olunduğu kimi 763 milyon manat məbləğində proqnozlaşdırılan dövlət büdcəsi xərclərinin 51,2% və yaxud 18 milyard 833 milyon manatı məqsədli dövlət proqramlarının və məqsədli tədbirlərin maliyyələşdirilməsi üçün nəzərdə tutulub. Növbəti ilin dövlət büdcəsinin xərclərinin prioritet istiqamətlərindən olan müdafiə və milli təhlükəsizlik xərclərinə dövlət büdcəsinin xərclərinin 17,5% cari ilə nisbətən 1% bənd çox həcmində və yaxud 6 milyard 421 milyon manat məbləğində vəsait nəzərdə tutulmuşdur ki, bu da 2023-cü ildə müqayisədə 366 milyon və yaxud 6% çox, 22-ci ilin icra göstəricisi ilə müqayisədə isə 1 milyard 525 milyon manat və yaxud 31,1% çoxdur. Ölkədə dayanıqlı inkişaf üçün formalaşmış möhkəm təməllər, həyata keçirilən islahatlar və torpaqlarımızın işğaldan azad edilməsi və ortaya çıxan yeni fürsətlər, orta dəhlizin yaratdığı tranzit logistika imkanları, alternativ energetikanın inkişafının sürətlənməsi, 2022-2026-cı illərə dair sosial-iqtisadi inkişaf strategiyasının uğurlu icra edilməsi, uzun müddətli dövrdə Azərbaycan iqtisadiyyatında daha yüksək və inklüziv artım dinamikasının əldə olunmasına tam zəmanət verir. 2023-cü 8 ayında büdcə gəlirləri 106%, büdcənin xərcləri isə 105,6% icra olmuşdur. Büdcənin icra olunmasının yüksək səviyyədə olması növbəti ilin büdcəsinin daha əminliklə, eyni zamanda daha qətiyyətlə planlanmasına imkan verir. Bütövlükdə keçən 8 ay ərzində büdcənin gəlir və xərclərində icranın yüksək olması həm də bu istiqamətdə planlaşmanın əvvəlcədən düzgün qurulmasının çox mühüm istiqamətlərindən biridir.
dünya trendinə çevrilən süni intellektin inkişafı informasiya artımları ilə səciyyələnir. Məsələn, əgər 2000-ci ildə dünya üzrə data bazalarda 1 zettabayt informasiya saxlanılırdısa, hazırda bu rəqəm 80 zettabayta yaxındır. 2025-ci ildə isə informasiya həcmi 170 zettabayt təşkil edəcək. 7-ci Beynəlxalq Bankçılıq Forumunun son günündə bu barədə məlumat verilib. Mövzuna əməkdaşımız Rövşən Əliyev davam etdirir. Beynəlxalq Bankçılıq Forumunun ikinci günündə əsas müzakirə mövzuları isə bank maliyyə sektorunda kiber təhlükəsizlik məsələləri və yaşıl bankçılıqla bağlı oldu. Rəqəmsal maliyyə ekosistemində fırıldaqçılığın proaktiv formada qarşısının alınması imkanlarına həsr olunan iclasda Mərkəzi Bankın Azərbaycanın maliyyə bazarlarının kiber təhlükələrdən qorunmaq üçün qəbul etdiyi strategiyaya toxunuldu. Strategiyaya daxil edilən təşəbbüslər və planlaşdırılan tədbirlər haqqında məlumat verildi. Bu kiber təhlükəsizlik strategiyasının öncədən maliyyə sferasında olan strategiyasının fərqi odur ki, bu artıq bütün maliyyə bazarlarını əhatə edir. Həm sığorta, həm bank olmayan kredit təşkilatlarını, ümumiyyətlə kart ödəniş sistemlərini, bütün belə deyək də maliyyə ekosistemində hansı iştirakçılar var, elektron kommersiya, bütün bu sahələri əhatə edir. Əsas məsələlərdən biri odur ki, ümumiyyətlə maliyyə bazarının bütün oyuncuları öz belə deyək də rəqəmsallaşma istiqamətində bütün rəqəmsallaşma həlləri strategiyalarına, tətbiq edilən innovasiyalara kiber təhlükəsizlik tələblərini belə deyək də prioritet hesab etsinlər. Azərbaycan ekonomisi də gelişen bir ekonomidir. Özellikle Güney Kavkasya bölgesinde, Cənubi Kavkasya bölgesinde finansal alanda en fazla gelişen ekonomiye sahiptir. Doğal olarak bu ekonomi dünyadaki küresel gelişmeler, küresel alanda, bankacılık alanda elde edilen kazanımlar, ürün çeşitliliği ve faaliyetlerinin Azərbaycan'da tanıtılması yanında bir de bankacılık tehlikelerinin de aynı zamanda Azərbaycan'da anlatılması ve bunda bir gündem oluşturması hem finansal sektörün gelişimi hem de tehlikesi açısından çok önemlidir. Forumdakı çıxışlardan belə aydın oldu ki, dünya trendinə çevrilən süni intellektin inkişafı informasiya artımları ilə səciyyələnir. Məsələn, əgər 2000-ci illərdə dünya üzrə databazalarda 1 zettabayt informasiya saxlanılırdısa, hazırda bu rəqəm 80 zettabayta yaxındır. 2025-ci ildə isə informasiya həcmi 170 zettabayt təşkil edəcək. Süni intellektin inkişafı verilən bazasının da yaşıl enerjiyə keçdiyini şərtləndirir ki, bu da bank maliyyə sektorunun tərkib hissəsidir. Databazaların saxlanılması üçün istifadə edilən elektrik enerjisinin qlobal dünyada yaşıl enerjili ilə əvəzlənməsi prioritet məsələlərdəndir və Azərbaycanın da bu sahədə potensialı yüksək qiymətləndirilir. Azərbaycan Respublikası tərəfindən, Prezident tərəfindən qəbul olunmuş, bərpa olunan enerji barəsində strategiya onu bir daha göstərir ki, Azərbaycan bu yenilikdə də gələcəkdə regionun ekoloji mərkəzi ola bilər, green enerji mərkəzi ola bilər. Təbii ki, həmən data mərkəzlərinin məhz yaşıl enerjilə təbii olunması ona imkan verir ki, gələcəkdə böyük data mərkəzləri məhz Azərbaycanda yerləşsin. Mərkəzi banklar yaşıl maliyyənin tətbiqinə hazırlaşır. Qeyd edək ki, Bakıda hər il təşkil edilən bu forum regionun ən nüfuzlu maliyyə və bankçılıq tədbiridir. Rövşən Əliyev, Xalid Əliyev, Rövşən İlyasov, İqtisadiyyat Xəbərləri. İqtisadiyyat xəbərləri davam edir. Azərbaycanda inflyasiya ilə mübarizə istiqamətində addımlar da davam etdirilir. Mərkəzi Bankın uçot dərəcəsi ilə bağlı qərarını da bu qəbildən atılan addım hesab etmək olar. Ətraflı əməkdaşımız Samir Cabbarov danışacaq. Azərbaycan Mərkəzi Bankının uçot dərəcəsinin 0,5% bəndi azaldılaraq 9%-dən 8,5% endirilməsi, ötən illə müqayisədə inflyasiyanın nisbətən səngiməsi və hədəflərin yenilənməsi eyni zamanda valyuta bazarındakı dəyişikliklərlə bağlıdır. Mərkəzi Bankınla həm təbii ki, manata olan inamın və manata yığımlarının artırmasına nail olmağa çalışır. Eyni zamanda inflyasiyanın optimallaşdırması bu kontekstdən vacibdir. Eləcə də uçot səfqəsi vasitəsilə həm də kreditlərin və depozitlərin xərcinə və bu kredit və depozitlər üzrə ödənilən faizlərə təsir göstərməyə çalışır. İqtisadçılar deyir ki, uçot dərəcəsinin azalması fonunda kommersiya banklarının depozit faizlərinin azalması müşahidə oluna bilər. Həm manat, həm də xarici valyutada cəlb edilən depozitlərin faizlərinin aşağı düşməsi prosesi xüsusən 2021-ci ildən sonra daha da sürətlənib. Qeyd edək ki, tənzimləyicinin faiz dəhlizinin parametrləri barədə növbəti qərarı dekabrın 20-sində açıqlanacaq. Samir Cəbbarov, Allahverdi Məmmədov, İqtisadiyyat Xəbərləri.
Federal ehtiyatlar sistemi bir neçə həftədir gözlənilən qərarını açıqlayıb. Əslində, qərar iqtisadçılar üçün qeyri-adi qarşılanmadı. Daha doğrusu, uçot dərəcəsi dəyişdirilmədən saxlanıldı. Bəs dərəcələrin sabit saxlanılması nə ilə bağlıdır? Cavabı sujetdə. Amerika Birleşmiş Ştatlarının federal ehtiyatlar sistemi son iclasında uçot dərəcələrini 5,25, 5,50% arasında saxladı. Başqa sözlə sentyabrda müəyyən edilən hədd dəyişdirilmədi. Qurumun açıqlamasında qərarın 2 gün gərgin müzakirələrdən sonra qəbul edildiyi bildirilir. Lakin onun təsirini bilmək üçün gözləmək lazım gəlmədi. Elə bu səhər New York birjasındakı əməliyyatlarda canlanma hiss edildi. Bunun da səbəbi sadədir. Ölkə daxilində kreditləşmə imkanları məhdudlaşdırılmadı. Dollar isə avro, yen, yuan və frank qarşısında mövqeyini qoruya bildi. Ekspertlərin ehtimalına görə federal ehtiyatlar sistemi 2 ildir davam edən uçot dərəcələrinin artırılması tendensiyasına artıq son qoyub. Buna görə də dekabrda keçiriləcək iclasda da dərəcələrin dəyişdirilməyəcəyi real görünür. Hətta bəzi iqtisadçılar nisbi azalma ehtimalını da dilə gətirirlər. Mütəxəssislər arasında yekdil rəy bundan ibarətdir ki, qurum gələn ildən etibarən ölkədə kreditlərin əlçatanlığını təmin etmək istəyir. Artıq ardıcıl ikinci dəfədir, federal ehtiyatlar sistemi uçot dərəcələrini dəyişmir. Güman etmək olar ki, dekabrda da dərəcələrdə dəyişiklik olmayacaq. Bu təqdirdə deyə bilərik ki, departament uçot dərəcəsinin artırılması tendensiyasına son qoyub. Amerika Birləşmiş Ştatları Mərkəzi Bankı qərarını ümumi iqtisadi vəziyyətin yaxşılaşması və inflyasiyanın yavaşması ilə əsaslandırıb bildirilib ki, ölkədə illik 4,9% iqtisadi artımın baş verməsi uçot dərəcəsini sabit saxlamağa imkan verir. Bununla belə qeyd olunub ki, yaxın aylarda dərəcələrin aşağı salınması müzakirə mövzusu deyil. Vüqar Ələsgərov, Röyə Bələniyarlı, İqtisadiyyat Xəbərləri. Aralıq dənizinin İsrailə aid olan hissəsində qaz axtarışları üçün kəşfiyyat işləri aparılacaq. Kəşfiyyat işlərində beynəlxalq şirkətlərlə yanaşı Azərbaycan Dövlət Neft Şirkəti də iştirak edir. Təchizatçıları şaxələndirmək və daha çox rəqabət yaratmaq məqsədi ilə Aralıq dənizi sahillərində təbii qaz yataqlarının kəşfiyyatı üçün 6 şirkətə lisensiya verilib. İsrailin Energetika Nazirinin açıqlamasına görə tenderin nəticəsi olaraq G6 klasterində lisensiya İtaliyanın Eni, Dana Petroleum və İsrailin Radio Enerjisi şirkətlərindən ibarət qrupa təqdim olunub. Bu qrup Böyük Leviathan yatağının qərb hissəsində işləyəcəklər. İkinci I6 klasterində isə lisensiya alan qrupa Azərbaycanın Sokar, Britaniyanın BP və İsrailin NewMed şirkətləri daxildir. İkinci qrup Leviathan yatağının şimalında kəşfiyyat aparacaqlar. Qalib şirkətlər növbəti 3 il ərzində təbii qaz kəşfiyyatına sərmayə qoymağı öhdələrinə götürüblər. Ümid edirəm ki, bu əməkdaşlıq yeni təbii qaz ehtiyatlarının kəşfi ilə nəticələnəcək. Lisensiyalar şirkətlərin fəaliyyətindən asılı olaraq 7 ilə qədər uzadılma imkanı ilə ilk 3 il müddətinə verilir. Bu, lisensiya sahibinə əvvəlcə ərazini öyrənmək və fəaliyyəti davam etdirib etdirməmək barədə qərar vermək şərait yaradır. Şirkət ölkənin Cənub Dəniz Qaz Hövzəsində fəaliyyət üçün lisensiya alıb. Fəaliyyətlərin perspektivləri və vaxtı ilə bağlı hər hansı texniki mülahizələr demək hələ tezdir. Sokarın böyük korporasiyalarla birlikdə qaz yataqlarının şikayətlənməsi istiqamətində birgə çalışması Azərbaycanın neft-qaz sahəsindəki təcrübəsinə inamla bağlıdır. Xatırladaq ki, Sokar dünyanın bir çox ölkəsində enerji layihələrində iştirak edir. İri partnyorlarla, Böyük Britaniyanın, Amerikanın və Avropanın iri şirkətləri ilə bircə əməkdaşlıq, konsorsiumlar, kartellər quraraq fəaliyyət göstərməsi həm Sokarın dünya brendi kimi inkişafına imkan verəcək, həm şirkətin gəlirlərinin artmasına imkan verəcək, həm də eyni zamanda şirkətin belə deyək də, təmsil olunduğu ölkəmizin dünyada nüfuzunun artmasına, daha da nüfuzunun artmasına gətirib çıxaracaq. Qeyd edək ki, son 10 il yarım ərzində Aralıq dənizinin şərqində böyük qaz yataqları aşkar edilib. İsrail tərəfi isə qaz ehtiyatlarını artırmaq üçün enerji şirkətlərini kəşfiyyat işlərinə cəlb etmək qərarına gəlib. Bununla da yeni enerji mənbələri hesabına Avropaya qaz ixracının genişləndirilməsi nəzərdə tutulur. Samir Cəbbarov, İqtisadiyyat Xəbərləri. Azərbaycanda əkin sahələrinin 25%-dən çoxu sığortalanıb. Bu barədə Kənd Təsərrüfatı İşçiləri Günü münasibəti ilə jurnalistlər üçün təşkil olunan Aqrar Sığorta təlimində məlumat verilib. Aqrar Sığorta Fondunun mütəxəssislərinin, fermerlərinin və media nümayəndələrinin iştirakı ilə baş tutan təlimdə fondun fəaliyyət istiqamətləri, görülən işlər və aqrar sığorta hadisələrinin tənzimlənməsi barədə məlumat verilib. Bildirilib ki, hazırda aqrar sığorta sistemi ölkənin əkin ərazilərinin 96%-ni və
istehsal həcminin 95% qədərini əhatə etmək imkanına malikdir. Bu isə kifayət qədər yüksək göstəricidir. Onun sözlərinə görə 2021-ci ildə toplanmış sığorta haqqının məbləği 7 milyon manatdan çox olub. Fond ötən il 2,4 milyon manat sığorta ödənişi həyata keçirib. Bu il isə ölkədə havaların qeyri-sabit keçməsi, iqlim dəyişikliyi ilə bağlı zərər çəkmiş fermerlərə 4 milyon manatdan çox ödəniş ediləcək. Təxminən 500 min hektara yaxın ərazilər sığortalanmışdı və bu da kifayət qədər böyük ərazilərdir və bu günləri demək olar ki, əkin sahələrin 25%-dən yuxarı ərazilər sığortalanmışdı və istehsal həcmi də təxminən 500 milyon manatlıq bir istehsal həcmi sığortalanıb və bu deməkdir ki, fermerlərimizin təxminən bu həcmdə olan riskləri təminat altındadır və sığorta haqları 14 milyon manatdan yuxarı sığorta haqları toplanmışdı bu istiqamət üzrə və nəinki kənd təsərrüfatı bitkiləri, eyni zamanda kənd təsərrüfatının heyvanların sığortalanması üzrə də proseslər həyata keçirilmişdi. Davam edək. Bolqarıstanın Avrozonaya daxil olması növbəti dəfə ləngiyir. Hökumətin qərarı ilə Avroya keçid yeni tarixə 1 yanvar 2025-ci ilə qədər təxirə salınıb. Halbuki bir müddət əvvəl son tarix kimi 2024-cü ilin əvvəli təyin edilmişdi. Keçid üçün əsas problem vaxtaşırı hökumət dəyişikliyidir. Belə ki, son 2 ildə ölkədə 5 dəfə parlament seçkisi keçirilib, 2 hökumət dəyişib. Siyasi qüvvələrin Avropa meyilli olmaması da prosesə öz təsirini göstərir. Avropa İttifaqına 2007-ci ildə üzv olan Bolqarıstan birliyin ən kasıb ölkəsi hesab edilir. Ötən il ölkədə 3,9% artım qeydə alınsa da, bu il rəqəmin 1,13%-ə enəcəyi proqnozlaşdırılır. Amerika Birləşmiş Ştatları Federal Ehtiyatlar Sisteminin faiz qərarı dərhal kriptovaluta bazarına öz təsirini göstərib. Federal Ehtiyatlar Sisteminin sədri Jerome Powell'in açıqlamasından sonra Bitcoin 17 aylıq rekordu təzələyərək 35.900 dollara yüksəlib. Günün sonrakı saatlarında isə sabitləşmə müşahidə olunub və gün orta vaxtlarında rəqəmsal valuta 35.300 dollar ətrafında hərəkət edib. Qeyd edək ki, qərarda əvvəl rəqəmsal valyutanın dəyəri 35 min dollar ətrafında formalaşmışdı. Hörmətli tamaşaçılar, sıra gəldi qaynar xəttimizə. Onu da diqqətinizə çatdırırıq. Qaynar xəttimiz 051-511-1956 nömrəsidir. Bu nömrəyə zəng edib qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Bugünlük bu qədər. Mən sizinlə sağollaşıram. Təşəkkürlər.